Azərbaycanın Sosial Müdafiə Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu tərəfindən bu gün Bakı və Sumqayıt şəhərləri eləcə də Abşeron rayonu üzrə mart ayının pensiyaları ödənilib. Nazirlikdən milli azad verilən məlumata görə, vətəndaşlar pensiyalarını bank kartları vasitəsilə müvafiq bankların bankomatlarından əldə edə bilərlər. Yaxın günlərdə respublikamızın digər bölgələri üzrə pensiyalar, həmçinin düzəşdli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları da ödəniləcək.